Rusiya Ermənistanla Türkiyə arasındakı münasibətlərin normallaşmasını dəstəkləyir. Bu barədə Rusiyanın BMT-dəki daimi nümayəndəsinin birinci müavini Dmitri Polyanski açıqlama verib. NATO-nun Rusiya sərhədlərinə yaxınlaşmasından da danışan BMT nümayəndəsi təhlükəsizlik təminatı ilə bağlı şifahi vədlərin əhəmiyyətsiz olduğunu bildirib. Rusiya NATO-dan təhlükəsizliklə bağlı şifahi deyil, ciddi təminat istəyir. Varşava müqaviləsi ləğv edildikdən sonra NATO-nu əhəmiyyətsiz hesab edən Dmitri Polyanski Ukrayna ilə sərhəddə qoşun yerləşdirilməsinə də toxunub. Bildirib ki, Rusiya qoşunlarını öz suveren ərazisinə yerləşdirir. Bu ərazilərdə Rusiyanın qoşunları yeritmək və ya təlimlər keçmək hüququ var. Kreml bu barədə heç kəsə hesabat vermək məcburiyyətində deyil. Polyanski bu kimi iddialara rəğmən heç bir ciddi hərbi fəaliyyət olmadığını da əlavə edib. Biz ilk növbədə Birləşmiş Ştatlar və NATO-dan təhlükəsizliklə bağlı ciddi təminat istəyirik. Bunun üçün kifayət qədər uzun müddət səbir etdik. Bilirsiniz ki, Sovet İttifaqı dağıldıqdan sonra Qərb ölkələrinin liderlərindən NATO-nun genişləməyəcəyinə dair şifahi vədlər aldıq. İndi bu alyansı müdafiə paktı adlandırmaq çətindir. NATO Varşava müqaviləsi ilə mübarizə aparmaq üçün nəzərdə tutulmuşdu. Baxmayaraq ki, Varşava paktı ortadan qaldırılıb, NATO isə hələ də mövcuddur. Varşava müqaviləsi fəaliyyətini dayandırdıqdan sonra alyansın hələ də mövcud olmasının heç bir məntiqə əsası yoxdur. Dmitri Polyanski Türkiyə ilə Ermənistan arasında münasibətlərin normallaşması ilə bağlı Moskvada keçirilməsi planlaşdırılan danışıqları dəstəklədiklərini bildirib. Türkiyə və Ermənistanın tərəfdaşlığını müsbət dəyərləndirən diplomat deyib ki, Rusiya yaxın regional əməkdaşlığın tərəfdarıdır. Biz Türkiyə-Ermənistan münasibətlərinin normallaşmasını alqışlayırıq. Görüşün Moskvada keçirilməsi təəccüblü deyil. Bildiyiniz kimi həm Türkiyə, həm də Ermənistanla yaxşı tərəfdaşlığımız var və biz iqtisadi və regional şəbəkələri təşviq edirik. Bu əlaqələrin bərpasından tək iki ölkə deyil, bütün dünya faydalanacaq. Hazırda bu məsələyə kifayət qədər yaxın deyilik. Addım-addım irəliyib bu məsələni həll etmək mümkündür. Ona görə də iki ölkə arasındakı əlaqələri təşviq etməliyik. Polyanski onu da əlavə edib ki, bu çox həssas prosesdir.